DC'deyim ve Washington DC'de Azerbaycan'ın bir parçasındayım. Azerbaycan seferliğindeyim. Gelmişim bizim canımız, yüreğimiz, hem vətənlərimizi görüm, öz işlerimi de görüm. Və sizə balaca kiçicik bir tur verəcəm. Eyni zamanda da burada işləyən çox mehriban, çox əziz insanlarını sizə tanış eləyəcəm. Onun mərkəzindəyəm. Bura National Mall-dır. Mall deyəndə ağlınız shoppingə getməsin. Əslində bura mədəniyyət mərkəzidir. Çünki burada sağda, solda, ətrafda muzeylər, mallın başında kongresdir, milli məclis deyək. Və mallın bu başında da Washington Monument-dir. Washingtonun ən hündür binasıdır, 555 feet. Qabaq onun başına çıxmaq olardı, yəni ən hündür nöqtəsinə, amma indi deyəsən ora giriş bağlanıb. Qeyd edeyim ki, muzeylər hamısı pulsuzdur. Yəni, bura gələn turistlər, buranın sakinləri istənilən vaxt girib öz dünya görüşlərini genişləndirə bilərlər. Vaxtı ilə bu muzeylərin tikilişinə, bu muzeylərin ömürlük pulsuz olmağına təminat verən bir biznesmen var idi. Nə idi adı familiyə? Smithsonian və məsələ onun hesabına indiyənə qədər və bundan sonra yenə də neçə illər, əsrlər bütün bu muzeylər ömürlük pulsuz olacaq. Və biz də yararlanırıq bundan. Yəni, hər dəfə mən gələndə muzeylərə girirəm. Düzdür, bugün girə bilməyəcəm, çünki bir neçə saatlik Washington DC-dəyəm və fikirləşdim ki, sizə maraqlı olar. Balaca da olsa bir məlumat verim. Bax, belə National Mall, mall belə olur, yaşıllıq, açıqlıq və təbiət.